Ermənilər hücuma keçdi. Ordumuz bu qədər ərazini azad elədi. Bal uca yaradanın insanlara bəxş elədiyi ən qiymətli və möcüzəli nemətlərdəndir. Biz sizə Astara vəlləlik dağlarından yığılan min bir dərdin dərmanı olan təmiz bal təklif edirik. Ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayıb sifariş verə bilərsiniz. Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev düşmənə cavab zərbəsi endirildiyini açıqlayıb O bildirib ki, Ermənistan silahlı bölmələrinin sərhəd boyu ərazidə təxribatlarının həmin bölmələrin dəfələrlə öz döyüş mövqelərini dövlət sərhədinə doğru irəli çəkməcətlərinin qarşısı qətiyyətlə alınıb. Hörmətli izləyicilərim, indi sizlərə videonun təfərrüatını deyəcəm. Ancaq əvvəlcə kanalıma abunə olun və bildirim zəngrovunu aktiv eləyin ki, bu cür xəbərləri hər daim diqqətinizə çatdıra bilək. Cavab tədbirləri nəticəsində dövlət sərhəd xəttinə 2000 metrə qədər məsafədə olan bir çox mövqelərimiz 1500-1700 metr irəli çıxarılıb. Bu, yaxınlıqdakı yaşayış məntəqələrimizin və magistral yolların, həmçinin şəxsi heyətin təhlükəsizliyini artırmağa, strateji cəhətdən əlverişli istiqamətlərdə yeni sərhəd döyüş məntəqələrinin yaradılmasına imkan verir. Eyni zamanda düşmənin yaşayış məntəqələrinə, magistral yollarına və strateji əhəmiyyətli obyektlərinə nəzarət imkanlarını da artırır. Mühəndis işləri görən silahlı sərhədçilərimizə və mülki şəxslərə qarşı silah tətbiq etməkdən çəkinməyən namərh düşmənin bütün təxribatlarına sərhədçilərimiz tərəfindən layiqincə cavab verilib. Atəş nöqtələri susdurulub, hərbçilər isə məhv edilib. Düşmənin 5-6 qat artıq tələfat verməsinə nail olunub. Elçin Quliyev onu da deyib ki, Ermənistanla dövlət sərhədinin Qazax və Ağstava rayonlarının arasından keçən hissəsinin dövlət sərhəd xidmət tərəfindən mühafizəyə götürülməsi dövlət sərhədlərinin bütövlüyünün təmin edilməsinin başlanğıcı olma ilə yanaşı, Lələtəpədən başlamış zəfər yürüşünün davamıdır. Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyevin müdriklik rəhbərliyi və komandanlığı altında silahlı qüvvələrimiz tərəfindən yaxın müddətdə dövlətimizin ərazi bütövlüyünün təmin ediləcəyinə və həmin ərazilərdə dövlət sərhədlərinin mühafizəsinin Azərbaycan dövlət bayrağı altında təşkil ediləcəyinə əminliyimiz günü-gündən artır. Qələbəmiz anbağın yaxınlaşır. Dövlət Sərhəd Xidmətinin şəxsiyyəti də bu vəzifələrin icrasında şərəflə iştirak etməyə həmişə hazırdı. Statın sonu.